axşamınız xeyir. ARB xəbərin 20-yə olan buraxılışı efirdədir. Xəbər bələdçiniz Vəfa Təyyar qızıdır. Əvvəlcə ölkə və dünya gündəmində baş verən ən vacib xəbərlərin qısa başlıqlarına nəzər salaq, daha sonra təfərrüatı ilə davam edəcək. Daha 50 Qarabağ əlilinə avtomobil verildi. Hazırda mənə maşın nəsib oldu. Bu 60 yaşımda, yübileyimdə. Məlumat lövhəsində narahatçılığa görə üzr istəyərək yazılıb. Halbuki bu yazı dilimizi belə ifadə və sözlərlə körləyənlərə qarşı hər hansı tədbir görüləcəkmi? Yolumuzu çaşdıran yol nişanlarından danışacağıq. Baxın, işıqforun düz qarşısında 3 fərqli nişan yer alır. Nişanların aqibəti necə olacaq? Bizim əsas sistemimiz ondan ibarətdir ki, İstirahət mərkəzlərində yeni pul tələsi. Oxşar obyektlərdə depozit nə qədərdir? Nə qədərdir depozit? 30 man, aşağısı minimum 30 man. Depozitə pulu çatmayanlar nə etməli? Diqqətiniz ARB xəbərdə olsun. Fəsillərlə bağlı qanuna uyğunluqlar pozulur. Mütəxəssislər həyəcan təbili çalır. İndi isə daha ətraflı. Prezident İlham Əliyev gənclərlə iş və idman sahəsində çalışan şəxslərin təltif edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Gənclər və İdman Naziri Azad Rəhimov 1-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə Gənclər və İdman Nazirinin müavinləri İntiqam Babayev və İsmail İsmailov 2-ci dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif ediliblər. Eləcə də bir qrup şəxs tərəqqi və dövlət qulluğunda fərqlənməyə görə medalı ilə təltif edilib. Prezident İlham Əliyev Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının 100 illik yubileyinin qeyd edilməsi haqqında da sərəncam imzalayıb. Prezident İlham Əliyev Böyük Britaniyanın baş naziri Boris Johnsona bu vəzifəyə təyin olunması münasibətilə təbrik məktubu ünvanlayıb. Təbrik mətnində deyilir: Azərbaycan ilə Birləşmiş Krallıq arasındakı qarşılıqlı səmərəli əməkdaşlığımız məmnunluq doğurur. Enerji sektorunda uzun illərdən bəri müvəffəqiyyətlə davam edən birgə fəaliyyətimiz, gerçəkləşdirdiyimiz irmiqyaslı transmilli layihələr qlobal enerji təhlükəsizliyinin təmin edilməsinə böyük töhfədir. İnanıram ki, qarşılıqlı maraqlarımıza uyğun olaraq Azərbaycan ilə Birləşmiş Krallıq arasındakı münasibətlərin inkişafı istiqamətində sizinlə birgə səylər göstərəcəyik. Statın sonu. Prezident İlham Əliyev Beynəlxalq Astronavtika Federasiyasının prezidenti Jean-Yves Le Gall-ı qəbul edib. Görüşdə Azərbaycanda kosmik sənayenin inkişafında əldə edilən uğurlar qeyd olunub. Yüksək texnologiyaların, o cümlədən kosmik sənayenin ölkəmizdə prioritet sahələrdən biri olduğu bildirilib. Azərbaycanın artıq 3-cü süni peykinin orbitə buraxılması mühüm hadisə kimi dəyərləndirilib və ölkəmizin dünya kosmik ailəsinin üzvü olmasının əhəmiyyəti vurğulanıb. Söhbət zamanı Azərbaycanla Fransa arasında əlaqələrin müxtəlif istiqamətlərdə, o cümlədən kosmik sənaye sahəsində uğurla inkişaf etdiyi bildirilib. Müdafiə naziri Zakir Həsənov cəbhəboyu ərazidə bölmələrdən birinin şəxsi heyəti üçün inşa edilən yeni yaşayış kompleksinin açılışında iştirak edib. Yaşayış kompleksi qaz, su, işıq və lazımi kommunikasiya xətləri ilə təchiz edilib. Müdafiə Nazirliyinin rəhbərliyi hərbi hissənin ərazisində yerləşən əsgər yataqxanası, tibb məntəqəsi, döyüş texnikası, üçün saxlanc, yeməkxana və digər xidmət otaqlara baxış keçirdikdən sonra şəxsi heyətlə birlikdə nahar edib. Zakir Həsənov aprel döyüşləri zamanı şəhid olmuş Orxan Həmidovun ailəsində ziyarət edib. İyulun 25-də cəbhə xəttində növbəti monitoring keçiriləcək. ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsinin mandatına uyğun olaraq monitoring Goranboy rayonu ərazisində yerləşən Azərbaycan və Ermənistan qoşunlarının təmas xəttində keçiriləcək. Dağlıq Qarabağda ölən əskərlə bağlı Ermənistan İstintaq Komitəsi açıqlama yayıb. Komitənin informasiya və ictimaiyyətlə əlaqələr bölməsinin açıqlamasına görə, ötən gün əskər Valotya Galoyan döyüş postunda xidmət etdiyi hərbi hissənin baş gizrini öldürməyə cəhd edib. Galoyan avtomatdan baş gizrə bilərəkdən atəş açıb. İlun 24-də əskərin meyiti aşkarlanıb, lakin baş gizrin durumu barədə məlumat verilməyib. Faktla bağlı Cinayət Məcəlləsinin qəsdən adam öldürməyə cəhd və özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılıb.
Elə ermənilərdən söz düşmüşkən qeyd edək ki, bu ilin birinci yarısında ötən ilin eyni dövrü ilə müqayisədə Ermənistanda qeyd alınan cinayətlərin sayı 9% artıb. Bu barədə Ermənistan polis qərargahı məlumat yayıb. Bu ilin 6 ayında cinayətlərin sayının 12.250 olduğu bildirilir. Əsas səbəb quldurluq hallarının artmasıdır. Britaniyanın baş naziri Theresa May bu postda sonuncu çıxışını edib. Downing Street-dəki ofis önündə jurnalistlərin qarşısına çıxan May fəaliyyətdə olduğu illər ərzində onunla birgə çalışanlara, habelə Böyük Britaniya xalqına təşəkkür edib. Krallıq üçün əsas prioritetləri açıqlayan May-in daha bir minnətdarlığı isə həyat yoldaşı Filipə ünvanlanıb. Əsas prioritetimiz Avropa İttifaqını tərk etmə prosesini Birləşmiş Krallığın maraqlarına uyğun şəkildə yekunlaşdırmaqdır. Bu məqsədə uğurla nail olmağın yolu bizi dalandan çıxarıb Britaniyaların layiq olduğu parlaq gələcəyə aparacaq milli bərpa prosesidir. İnanıram ki, baş nazir postunda bir xanım görən bütün qadınlar məqsədə çatmaq üçün qarşıda hər hansı əngəlin olmadığını anlaya bilib. Nəhayət, ən böyük tərəfdarım və ən yaxın tərəfdaşım olan ərimə, Filipə ürəkdən təşəkkür edirəm. İran Hörmüz boğazında heç bir xarici ölkənin qayda qanunları pozmasına imkan verməyəcək. İran Prezidenti Həsən Ruhani keçirdiyi iclas zamanı belə bir bəyanatla çıxış edib. Rəsmi Tehranın gərginlik istəmədiyini deyən Ruhani bununla belə təzyiqlərə boyun əyməyəcəklərini bildirib. İnqilab keşikçilərinin Böyük Britaniyaya məxsus neft tankerini saxlamasına səbəb onun qanunlara tabi olmamasıdır. Hörmüz boğazının təhlükəsliyini qoruduğu üçün bütün dünya Sepaha minnətdar olmalıdır. Görülən bütün tədbirlər düşünülmüş və vəziyyətə uyğundur. Biz gərginlik və ya müharibə istəmirik. Təzyiqlərə əhəmiyyət vermək niyyətində də deyilik. Zəruri addımlar atılmadığı təqdirdə nüvə sazişində nəzərdə tutulan öhdəliklərimizi yenidən azaldacaq. Hindistanın şimal-şərqində Bihar əyalətində ildırımın çaxması nəticəsində 32 nəfər ölüb. Məlumata görə, hadisə bir neçə gündür ki, davam edən aramsız yağan yağışlar zamanı baş verib. Ölənlər arasında qadın və uşaqların da olduğu deyilir. Qeyd edək ki, bir müddətdir Hindistanın bu ərazilərinə yağan aramsız yağışlar daşqınlara səbəb olub. Təbii fəlakət nəticəsində 150-dən çox insan həyatını itirib. Aramsız yağışlar və daşqınlar nəqliyyatın deyişini iflic edib. Bəzi evlər dağılıb. Daha 50 Qarabağ əlilinə avtomobil verildi. Hazırda mənə maşın nəsib oldu. Bu 60 yaşımda, yubileyimdə. Davam edirik. Bu il Azərbaycandan həcc ziyarətinə getmək üçün müəyyən edilən 1400 nəfərlik kvota artıq dolub. Bu barədə Qafqaz Müsəlmanları İdarəsi məlumat yayıb. Məlumatda qeyd olunur ki, bu ildə zəvvarların 40%-ni qadınlar təşkil edəcək. Qeyd edək ki, zəvvarların avqustun 1-dən 6-sına qədər həcc ziyarətinə yola düşmələri, avqustun 21-dən 25-nə qədər isə Azərbaycana dönmələri planlaşdırılır. Onlar 8 təyyarə reysi ilə yola salınacaqlar. Bu il həcc ziyarətinin qiyməti 4285 Amerika Birləşmiş Ştatları dolları təşkil edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi daha 50 Qarabağ müharibəsi əlilini sevindirib. Vətəndaşların sosial rifahının artırılması, həyat fəaliyyətinin yaxşılaşdırılması istiqamətində aparılan işlər öz axarı ilə davam edir. Ətraflı növbəti sürətimizdə. Avtomobil növbəsinə dayanan Qarabağ müharibəsi əlillərinə daha 50 avtomobil verildi. Bundan da ilin geridə qalan dövr ərzində bu kateqoriyadan olan vətəndaşlara verilən avtomobillərin sayı 200-ə çatdı. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Mətin Kərimlinin sözlərinə görə ilin sonuna dək daha 400 avtomobilin verilməsi nəzərdə tutulur. Bu da əvvəllər nəzərdə tutulduğundan ardası 3 dəfədən çoxdur. Çünki cənab prezident bu məqsədlərlə bu il əlavə 5 milyon vəsait ayırıb. Müqayisə üçün bildirim ki, keçən il 265 avtomobil təqdim olunmuşdu. Bu isə 600 avtomobil təqdim olunacaq. Dövlətin göstərdiyi bu təşəbbüs Qarabağ əlillərinin sevincinə səbəb oldu. Dünən üçün zəng elədilər, məlumat verdilər ki, avtomobilinə sizi təmin edir. Mən də sevincimin həddi olmadı. Hazırda mənə maşın nəsib oldu. Bu 60 yaşımda, yubileyimdə. Nazirlikdən bildirdilər ki, növbəni satıb sizi təbrik edirəm. Qurum rəsmisi şəhid ailələri və müharibə əlillərinin il ərzində mənzillə təmin olunacağını diqqətə çatdırdı. Keçən il bu məqsədlə 626 mənzil təqdim olunmuşdu. Bu il isə həmin say
yenə də artırılıb və il ərzində 800 mənzilin şəhid ailələrinə və Qarabağ müharibəsində əlli olan vətəndaşlara təqdim olunması nəzərdə tutulur. Ümumilikdə isə bu kateqoriyadan olan insanlara verilən mənzillərin sayı 6714-ə çatıb. Şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə dövlətin hər zaman diqqət və qayğı göstərdiyini deyən Nazir Muavini bu sahədə görülən işlər və tədbirlərin ardıcılı olaraq davam etdiriləcəyini vurguladı. Səbinə Qurban, Aysel Nəbiyeva, Orxan Ədalətoğlu, ARB Xəbər. Yolumuzu çaşdıran yol nişanlarından danışacağıq. Baxın, işıqforun düz qarşısında 3 fərqli nişan yer alır. Nişanların aqibəti necə olacaq? Biziz əsas sistemimiz ondan ibarətdir ki... Müvəqqəti narahatçılığa görə üzr istəyirik. Tək bu cümləni deməyimiz kifayət edir ki, söhbətin nədən getdiyini biləsiniz. Bəli, küçələrdəki reklam və afişalarda olan səhvlər. Dəfələrlə bu mövzuda reportajlar hazırlamışıq və mövcud problemləri göstərmişik. Təəssüf ki, hələ də belə kobud səhvlərə rast gəlirik. Təbii ki, mövzuya yenidən qayıtmağımızın səbəbi də var. Belə ki, dil, norma və qaydalarının pozulması halları ilə bağlı nəzarəti gücləndirmək məqsədi ilə bir müddət əvvəl Azərbaycan Elmlər Akademiyasının Nəsimi adına Dilçilik İnstitutunun irəli sürdüyü təklifi Nazirlər Kabineti təsdiqləyib. Təklifdə nələr öz əksini tapıb, bundan sonra qaydanı pozanları nə gözləyir, ətraflı növbəti video materialımızdan bilək. Qaydalarının pozulması ən çox şəhərdə, bilirsiniz, reklamlarda pozulur. Hərif səhifi olur, düz yazmırlar, ünün yerinə u yazırlar. Məlumat lövhəsində narahatçılığa görə üzr istəyirik yazılıb. Halbuki bu yazı narahatlığa görə üzr istəyirik yazılmalıydı. Belə yazılış Azərbaycan dilinin ədəbi normasının kobud şəkildə pozulması deməkdir. Təəssüf ki, belə reklam və məlumat lövhələrinin sayı kifayət qədərdir. Paytaxtın mərkəzi küçə və prospektlərində xarici dildə yazılmış və qrammatik səhvlərlə diqqət çəkən reklam lövhələri, elanlar, mağaza adları minlərlədir. Azərbaycan ədəbi dilinin saflığını mühafizəsi məqsədi ilə Nəsimi adına Dilçilik İnstitutu tərəfindən Nazirlər Kabinetinə verilən təklif qəbul edilib. Təklifə əsasən dil qaydalarını pozanlar cərimələnəcək. Dövlət Dil Komissiyası yanında monitoring mərkəzi yaradılacaq ki, həmin mərkəz bir çox funksiyaları həyata keçirəcək. Bu funksiyaların biri də ədəbi dil normaları pozan hüquqi və fiziki şəxslərə qarşı müəyyən deməli cərimələrin tətbiq olunmasıdır. Və bu gün təəssüf ki, ürək ağrısı ilə qeyd edirik ki, məsələn, Bakımızın küçələrində elə bunu da müşahidə edirik ki, dil normaları həddindən artıq pozulur. İstər afişalarda, reklamlarda, hətta dublyajlarda, tərcümələrdə, məsələn, kino filmlərin tərcüməsində görürük bu, aparıcıların danışığında, yəni tel aparıcıların nitqində bunu müşahidə edirik. Bax, buna görə də bax, bu zərurət yaradır. Küçələrə quraşdırılan bütün reklam lövhələri Dövlət Reklam Agentliyi ilə razılaşdırılmalıdır. Bu, qanunun tələbidir. Agentlik dövlət dilinin tələblərini pozan şəxslərə qarşı mütəmadi monitorinqlər keçirir və açıq məkanda yerləşən dil qaydalarını pozan adların reklam lövhələrinin yayımı dayandırılır. Bu ilin ilk yarım ilində ümumiyyətlə sırf Azərbaycan dilinin normalarının, qanunvericiliyin tələblərinin pozulması ilə bağlı 4700-dən çox obyekt aşkarlanıb. Bakı şəhərində aşkarlanan nöqsanlar əsasən bu reklamların əcnəbi dildə olması ilə bağlıdır. Azərbaycan bölgələrində isə daha çox Azərbaycan dilində heç bir məna kəsb etməyən və xarici dildə qarşılığı olmayan yazılardan ibarət reklamlarla bağlı olub. Reklam lövhələrində elan və afişalarda olan dil qüsurları, dil normalarının pozulması ilə qarşılaşan şəxslər Dövlət Reklam Agentliyinin 14-12 çağrı mərkəzinə məlumat verə bilərlər. İlahə Məmmədova, Manaf Əzizli, ARB Xəbər. Ali məktəblərə ixtisas seçimi başlayıb. Proses avqustun 6-sına dək internet vasitəsilə aparılacaq.
İxtisas seçmək hüququ olan abituriyent ali təhsil müəssisələrinin imtahan verdiyi ixtisas qrupuna aid olan 15-ədək ixtisas kodunu qeyd edə bilər. 1-ci, 4-cü ixtisas qrupu üzrə müsabiqəyə ümumi balı 200-dən, imtahanın 2-ci mərhələsi üzrə balı 100-dən az olmayan abituriyentlər buraxılır. 5-ci ixtisas qrupunda qabiliyyət imtahanlarının nəticələri balla qiymətləndirilən xüsusi qabiliyyət tələb edən ixtisaslar üzrə müsabiqə abituriyentin qabiliyyət imtahanlarında topladığı yekun balı, qabiliyyət imtahanlarının nəticələri məqbulla qiymətləndirilən xüsusi qabiliyyət tələb edən ixtisaslar üzrə müsabiqə abituriyentin qəbul imtahanında topladığı ümumi bal əsasında aparılır. Müəllimlərin işə qəbul üzrə imtahanlar başa çatıb. Bugün Azərbaycan dili və ədəbiyyat müəllimi olmaq istəyən namizədlər imtahan veriblər. Təhsil Nazirliyindən verilən məlumata görə imtahanlarda 3279 namizəd iştirak edib. Onlardan Azərbaycan Dillər Universitetinin məzunu Gülnar Hümmədova və Azərbaycan Dövlət Pedaqoji Universitetinin məzunu Süsən Məmmədova yüksək nəticə göstərərək 60 bal toplayıb. Turizm əhəmiyyətli Gəncə Göygöl avtomobil yolu yenidən qurulur. Avtomobil yolları Dövlət Agentliyindən verilən məlumata görə təmir bərpa işləri 2 mərhələ üzrə həyata keçirilir. Birinci mərhələdə sözü gedən yolun 16,5 kilometrlik Gəncə yeni zod hissəsi artıq yenidən qurulub. İkinci mərhələ üzrə isə hazırda 21,5 kilometrlik yeni zod Göygöl Maralgöl hissəsinin yenidən qurulması işlərinə start verilib. Layihə uyğun olaraq köhnə asfalt beton örtüyü sökülüb, yeni yol yatağı inşa olunub. Yol yatağına düşən kommunal xətlər isə yenidən qurulub. Bundan başqa 5 nöqtədə düz bucaqlı su keçidləri inşa olunur. 30 metr uzunluğunda bir mövcud körpü isə əsaslı şəkildə təmir edilir. Layihə uyğun olaraq sürüşmə ehtimalı olan ərazilərdə və zəruri olan digər yerlərdə istinad divarları bərpa edilir. Texnoloji arıcılar rəyət olunmaqla aparılan bərpa işləri yol boyu birləşən yaşayış məntəqələrinin əhalisinin geri gəlişinin rahatlaşmasına gətirib çıxarmaqla yanaşı, yoldan istifadə edən xarici qonaqların və turistlərin də rahat şəkildə hərəkət etməsinə imkan yaratmaqla dağ turizminin inkişafına gətirib çıxaracaq. Bu isə öz növbəsində yol boyu yaşayan əhalinin maddi rifahının yüksəlməsi və müxtəlif yönlü səmərəli işlərin reallaşması deməkdir. Təbii ki, yolların yenidən qurulması, təmir olunaraq daha konfortlu hala gətirilməsi mütləqdir və təqdirə layiqdir. Amma tək yolların təmiri ilə iş bitmir. Bu yollarda hərəkəti tənzimləyən yol nişanları da yenilənməli, quraşdırıldığı məkan elə seçilməlidir ki, sükan arxasında olan sürücü gecə-gündüz fərq etməz, onları daha dəqiq və aydın şəkildə görə bilsin. Axı, yol kənarlarına qoyulan bu nişanlar yollarda hərəkəti tənzimləyir. Üstəlik, sürücülərə istiqaməti göstərir və hər kəsə bəllidir ki, bu nişanların tələblərini pozanlar elə yol polisi tərəfindən də cərmələnir. Lakin hazırda paytaxtın bəzi küçə və prospektlərində elə yol nişanları var ki, onlar nəinki hərəkəti tənzimləmir, hətta həmin nişanların varlığı belə sürücülərə təhlükəli hallar yaşadır. Artıq bir neçə gündür ki, sözü gedən məsələ sosial şəbəkələrdə də müzakirə obyektinə çevrilib. Əməkdaşımız Gündüz Vaqifoğlu da insanların narazılığına səbəb olan elə bu yol nişanlarının quraşdırıldığı yerlərdə olub və gördüklərini indi bizə də danışacaq. Gələn qırmızını bəzən görmür, yaşlının qabağını tutur, yaşlı görmür, keçir. Bu vəziyyət bax, indi bax, saniyəsi qalır, mən bilmək ki, neçə saniyə qalır burada, bilinmir əslən. Söhbət Zabrat Sabunçu Balaxanı dairəsi kimi tanınan ərazidə quraşdırılan və sürücüləri əməlli başlı çaşbaş salan bu yol nişanlarından gedir. Kəsişmədə hərəkəti tənzimləyən işıqforun qarşısında elə bir vəziyyət yaranıb ki, sürücülər işıqforu görmək üçün dəridən qabıqdan çıxmalı olurlar. Hətta sözü gedən yol nişanları ərazidə saysız hesabsız qəzaların baş verməsinə də səbəb olur. Sabunçu quruqundan Zabratın quruquna qədər yarım saatda, bir saatda gedir çıxırlar. Çox qəza baş verir. Ümumiyyətlə, bu yollarda hər gün qəza var. Baxın, işıqforun düz qarşısında 3 fərqli nişan yer alır. Onlardan biri düzünə hərəkəti, digəri yolun iki siyah ayrıldığını, üçüncüsü isə yük maşınlarına düzünə hərəkətin qadağan olduğunu göstərir. Əslində, bu cür yol kəsişmələrində belə nişanlar çox iş görür. Lakin, indiki vəziyyətdə bu nişanların sürücülərə xeyrindən çox zərəri toxunur. Çünki nişanlar sıx şəkildə quraşdırılıb və işıqforun qarşısını kəsir. Bu da birbaşa nəqliyyatın hərəkətinə çətinlik yaradır. Bu çətinliyin nədən ibarət olduğunu bir qədər kənardan göstərək. İlk olaraq onu deyim ki, mənim dayandığım yerlə işıqfor arasındakı məsafə təqribən 50 metrdir və
və məhz bu məsafədən sürücülər işıqforu görməkdə çətinlik çəkir. Belə olan halda sükan sahibləri məcburən işıqfora yaxınlaşmalı olur ki, bu da ərazidə xacların yaranmasına gətirib çıxarır. Bəs görəsən insanların həyatını təhlükəyə atan bu nişanların işıqforla eyni nöqtədə yer alması, hələ üstəlik bir-birinə bu qədər yaxın olması qanunla doğrudurmu? Ekspertlər deyir ki, yol hərəkəti haqqında qanunda məlumat verici lövhələrin harda və hansı məsafədə quraşdırılması açıq aydın göstərilib. Nişanlar elə quraşdırılmalıdır ki, biri birinin örtməməlidir. Yəni, bu qayda göstərilir, xüsusilə, yəni ağ-qara üzərində yazılır. Deməli, burada məsafə də, bəzi normativ sənədlərdə siz məsafə də rast gələ bilərsiniz. Yəni ki, iki nişan arası məsafə 1 metrdən 3 metrəyə qədər olmalıdır. Yəni, elə bir məsafə seçilməlidir ki, nişan quraşdırılan zaman, deyək, digər nişanların və ya svitoforun örtməməlidir. Məsələyə münasibət bildirən Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Ağayev deyir ki, oxşar vəziyyətə hazırda paytaxtın bəzi küçə və prospektlərində rast gəlmək olur və bu problemlərin həlli üçün qurum əməkdaşları artıq lazımı tədbirləri görür. Nişanlardakı mövcud vəziyyət Bakı Nəqliyyat Agenti tərəfindən də aşkar edilib və hazırda ümumiyyətlə Sabunçu-Zabrat yolunda nəqliyyat şəraitinin daha da yaxşılaşdırılmasına bağlı bilirsiniz ki, əvvəlcədən də işlərə başlanmışdır. Bu işlər davam etdirilir, təkmilləşdirmə işləri aparılır və gördüyümüz işlər çərçivəsində nişanlardakı uyğunsuzluqlar da aradan qaldırılacaq. Bizim əsas sistemimiz ondan ibarətdir ki, bu cür belə deyək də bir neçə nişanın bir dirək üzərində cəmləşdirmək fikrimiz var. Problemin ciddiliyini və qurum rəsmisinin vədini nəzərə alsaq, məsələnin yaxın günlərdə həll olunacağına ümid etməyə dəyər. Gündüz Vaqifoğlu, Royal Muğamoğlu, ARB Xəbər. İstirahət mərkəzlərində yeni pul tələsi. Oxşar obyektlərdə depozit nə qədərdir? Nə qədərdir depozit? 30 min, aşağısı minimal 30 min. Depozitə pulu çatmayanlar nə etməli? Diqqətiniz ARB Xəbərdə olsun. Süngör təbiəti ilə diqqət cəlb edən Lirikə istirahət etmək üçün üz tutan turistlərin sayı bu il daha da artıb. Avqustun sonlarına kimi rayondakı bütün istirahət mərkəzlərində istirahət üçün məkan sifariş etmək çox çətindir. Lənkəran-Lirik 56 kilometrlik avtomobil yolu boyunca bir sıra turizm, istirahət əyləncə mərkəzləri inşa edilib. Burada hər cür şəraiti olan kotec və istirahət evləri fəaliyyət göstərir. Dağ və dağətəyi ərazilərdə olan turizm obyektlərində demək olar ki, boş yer yoxdur. Avqustun sonlarına kimi əksər obyektlərin 95% rezervasiya olunub. Azərbaycanın müxtəlif bölgələrindən turistlər artıq Lirik bölgəsinə üz tutur. Bakı-Lənkəran magistral yolunun düzəlməsi bu bölgəyə ümumi turist axınının sayının nəzərə çarpacaq qədər çoxaltmışdır. Uzun ömürlər diyarı kimi tanınan Lirikdə hazırda 13-dən çox istirahət mərkəzi fəaliyyət göstərir. Lirikin florası çoxsaylı macəvi dərman bitkiləri ilə də zəngindir. Yayda ölkəmizin əksər rayonlarından cənuba istirahət etmək üçün gələnlər daha çox Lirikə üst tuturlar. Bura ikinci dəfədir gəlirəm. Yəni bura gəlməyə dəyər. Lirikə həqiqətən gözəl, səfalı bir yerdir. Biz Bakı, Azərbaycan haqqında çox eşitmişik, ölkəniz haqqında oxumuşuq, internetdə informasiyalara baxmışıq. Sonra bu gözəlliyi, gözəl dağları, mehriban insanları öz gözümüzlə görmək istədik. Kişilər təbii ki, ətli yeməkləri daha çox sevir. Çox dadlıdır yeməkləriniz, xüsusən də qoyun ətindən olan kebab. Belə dadlı kebab bizdə yoxdur. Qeyd edək ki, bu ilin 7 ayı ərzində ümumilikdə Lirikin otel və istirahət mərkəzlərinə 7000-dən çox turist səfər edib. İlin sonuna kimi 20000-dən artıq turistin gələcəyi gözlənilir. İsmail Cəfərli, Elbrus İbrahimov, Vüsal Yaqubov, ARB Xəbər Lirik. Lirikdə turizm obyektlərinin 95% ili müştəri ilə dolub daşsa da, paytaxta yerləşən istirahət mərkəzləri haqqında bunu demək müşkül məsələdir. Niyə? Məsələn, adam istəyir biraz dincəlsin, istirahət etsin, üz tutur kafe və restoranlara. Oturur, ürək nə istəyir, onu sifariş edir və istənilən qədər də otura bilir. Yəni, onun sifarişi azdır, ya çoxdur, bunun heç bir fərqi yoxdur. Çünki həmin obyekt işlədən sahibkar üçün müştəri məmnuniyyəti ən öndə gəlir. Təbii ki, bir müştərinin məmnuniyyəti ilə obyekt özünə əlavə 10 müştəri qazanır. Ən azı. Bizdə isə necədir? Obyekt sahibləri üçün əsas bir müştəridən 10 müştəridən qopara biləcək qədər pul qoparmaqdır.
Gerisini dahi düşünmür ki, bununla o bir yox, daha 10 müştərini itirir. Hətta bəziləri lap qabağa gedərək sahibi olduğu istirahət məkanında depozit tətbiq edirlər. Yəni, obyektə gəlib, müəyyən məbləğdə girişdə pul qoyursan və artıq məcbursan ki, o pulu çıxarmaq üçün yeyib içəsən. Bizdə məhz istirahəti bu cür təsəvvür edirlər. Mövcud vəziyyət əməkdaşlarımız da müşahidə edib, sujet izləyək. Şikayətçilər deyir ki, dəniz kənarı istirahət obyektlərində hələ oturub bismillah etməmiş, öyrənirsən ki, sifariş verirsən də, verməsən də depozit ödəməlisən. Bu cür obyektlərdən birinin sosial media səhifələrində kiçik bir araşdırma etdik. Məlum oldu ki, depozitin minimum məbləği 20-30, maksimumu isə 100 manat təşkil edir. Bu azmış kimi yemək sifariş verməyənə çay verilmir, yaxud sadə çay verilmir kimi dırnaqarası kampaniyalarda öz yerində. Üst tutduğumuz corat istiqamətində yerləşən ailəvi istirahət məkanlarından birində çəkilişə icazə verməsələr də obyektin administratorları depozit aldıqlarını inkar etmədilər. Tələblərinə isə bu cür haqq qazandırdılar. Mənim yerimi zayıf edildi. Səhərdən axşama yoxdur, çay içirdi. Bura çarxana yox, restoran var. Çay ver, sonra deyəcəyik. Çay verirlər. Çayın birini də ver. Sonra deyəcəyik. Çayın birini də verirlər. Bizim zəng gəldi, biz getdik. Bizi anladılar, hamı istifadə edir. Obyekt işçilərinin sözlərinə görə depozit adam başına 10 manatdır. Dəniz kənarı obyektlərin qazanc dövrü daha çox yaylar olduğundan ümidləri yalnız bu mövsümədir. Ona görə də məkanlarında saatlarla vaxt keçirənə deyil, həqiqətən də pul xərcləmək istəyən müştərilərə üstünlük verirlər. Gəldi, biri gəldi, məsələn 10 nəfərə, mən 5 dənə qutu belə, otur. Obisi gəldi 3 dənə qutu, otur. Yer doldu, ücə yer yoxdur. Normal yiyənlər gəldi, baxır, yer yoxdur, qayıdır dala. Müştəri gəlir, bir qız, bir oğlu gəlir, oturub ortada, bunun verdiyi zakaza bax. 2 dənə ət qutabı, 2 dənə göy qutabı, 1 dənə də acıqa. Bu 2 dənə qutabı ayaqsız da yiyə bilərəm də, düzdür. Demək, danışmağa yer axtarırlar, söhbət eləməyə yer axtarırlar. Restoran, kafe və istirahət obyektlərində depozitin hansı hallarda tələbinə icazə verilməsi və bunun qanunla necə tənzimləməsi məsələsinə gəlincə isə... Normal halda restorana gələn müştəridən depozit alınmaz. Depozit praktikası, təcrübəsi ümumiyyətlə, restoran biznesində, ictimai yaşıda var. Yalnız bu, mən deyərdim ki... Öncədən sifariş zamanı, misal gətirir bu toy şənlikləri keçirilərkən və yaxud banket sifarişi olunarkən öncədən avans şəkildə bir depozit yatırılır təbii ki. Kiçik yaşayan müəssisələrində belə depozitin qoyulması qəbul olunmur və bizdə qanunvericilik buna icazə verilmir və hər bir yaşayan müəssisəsində xidmət göstərən müəssisələrin heç birində depozitlərin qoyulması, yəni hər bir vətəndaşın gələn, istənilən vətəndaşdan depozit tələb olunması qanunsuzdur. Nəzərə alsaq ki, ölkəmizdə keçirilən çempionat, festival və yarışmalardan dolayı turistlərin sayı gündən-günə artır və paytaxta gələn qonaqlar mütləq Xəzər sahillərinə də baş çəkirlər. Bu cür neqativ halların baş verməsi isə həm ölkə turizminin, həm də iqtisadiyyatının itirməsi deməkdir. Nərmin Kərim, Rizvan Əkbərli, Həsən Eltürk, ARB Xəbər. Fəsillərlə bağlı qanuna uyğunluqlar pozulub bunu Milli Elmlər Akademiyasının Həsən Əliyev adına Coğrafiya İnstitutunun direktoru Ramiz Məmmədov ARB-yə açıqlamasında deyib. Onun sözlərinə görə iqlim dəyişmələri getdikcə daha da artacaq və pozulmaların miqdarı çoxalacaq. Bu da təbii ki, fəsadlarsız ötüşməyəcək. Əvvəlki yayla müqayisədə bu yay ölkədə küləyin sürəti və intensivliyi daha çox müşahidə edilməyə başladı. Hətta Bakıda və Abşeron yarımadasında güclü şimal-qərb küləyinin əsməsi ağacları kökündən çıxartdı. Mütəxəssislərin sözlərinə görə hazırda müşahidə edilən temperatur iqlim normasından 1-2 dərəcə çoxdur. İstilik baxımından temperatur iyul ayı üçün xarakterik olsa da belə güclü küləy adətən noyabr-dekabr ayları üçün səciyyəvidir. Azərbaycanın ayrı-ayrı rayonları var ki, orada həqiqətən də temperaturun orta qiyməti, illik orta qiyməti 1.5 dərəcəyə çatır. Bu, məsələn, xüsusən Azərbaycanın qərb bölgəsi, dağ ətəyi rayonlarında belə müşahidə olunur. Mütəxəssislər deyir ki, son bir neçə ildə Azərbaycanda ilk dəfədir iyul ayında belə hava müşahidə olunur. El arasında buna orqanizmi məhv edən hava deyilir. Həkimlərin sözlərinə görə bu cür hava şəraiti təkcə fiziki baxımdan deyil, psixoloji cəhətdən də insanlara təsir edir. İmmunitet aşağı düşür, aktivlik, ovqat, ünsiyyət pozulur. Təbii ki, təbiətin şıltaqlığı nəticəsində yaranan bu vəziyyətə müdaxilə etmək çətindir. Amma mütəxəssis insanlar özlərini müəyyən mənada qorumağı bacarmalıdır. Təzyiqlərin qalxması, düşməsi, baş
ağrılarının, baş gicəllənmə hallarının artması, astmatik xəstələrində tənəffüs çətinləşməsi, oynaq xəstələrində həvə rütubətli keçən zaman oynaq ağrılarının artması və s. kimi hallar ola bilər. Belə insanlara tövsiyəmiz ondan ibarətdir ki, özlərini pis hiss elədikləri vaxtı yaxındakı həkim məntəqələrinə, poliklinikalara müraciət eləsinlər və daimi həkim nəzarəti altında olsunlar. Ümumiyyətlə son illər fəsillərin öz xüsusiyyətlərinə uyğun, yəni yayın yay, qışın da qış kimi keçməməsi insanlarda narahatlıq yaradır. Belə hallar fəsillərlə bağlı qanuna uyğunluqların pozulması və iqlim dəyişilməsi ilə əlaqələndirilir. Mütəxəssislər onu da qeyd edir ki, küləyin sürət istiqamətinin dəyişməsi əslində təbiət hadisəsinin olacağına işarədir. Bu qanunların pozulması da təbiətdə çoxlu təzadlar, yəni başqa dildə desək, ekstremal şəraitlərin çoxlu miqdarda yaranmasına səbəb olur. Kənd təsərrüfatına, yaxud insanların sağlanmağına necə mənfi təsir göstərəcəyini hələ biz qabaqlayırıq. Mütəxəssislər həmçinin iqlim dəyişməsində əsas məsuliyyət daşıyan ölkələrin Amerika Birləşmiş Ştatları, Çin və Hindistan olduğunu bildirirlər. Çünki istehsalın əsas hissəsi bu dövlətlərin payına düşür. Şərtlərə görə isə havaya atılan karbon qazının miqdarı azaldılmalıdır. Lakin istehsalın 37%-ni həyata keçirən Amerika Birləşmiş Ştatları Paris sazişindən imtina etdiyindən istehsal texnologiyaları dəyişdirilməlidir. Bunun üçün isə milyardlarla vəsait tələb olunur. Simnarə Həmidqızı, Namiq Abdullayev, ARB xəbər. Belə, ARB xəbəri izlədiniz. Yenidən görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.